Qusar rayonunda ev yanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, rayonun Gündüzqala kəndində ümumi sahəsi 300 kvadrat metr olan iki mərtəbəli aynəbənddən ibarət evin yanar konstruksiyaları və ev əşyaları 260 kvadrat metr sahədə yanıb. Yanğın yerinin kəşfiyyatı zamanı 1981-ci il təvəllüdlü Babayev Əsfər Əmirağı oğlunun yanmış meyti yanğın söndürənlər tərəfindən aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Evin qalan hissəsi yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələr tərəfindən söndürülüb.